Salamlar, sizi Rəbbimiz İsa Məsih ismiylə salamlayıram. Sizə ən yaxşı olanı arzulayıram. Təbliği başlamamışdan qabaq istəyirəm sizinlə dua edim. Mərhəmətli Rəbb, biz sənin məhəbbətinə və mərhəmətinə görə minnətdarıq. Bu gözəl vaxta görə sənə minnətdarıq. Lütf və imkan vaxtına görə. Ata, bu sözü xeyir dualandır. Qoy bu söz ürəklərimizə toxunsun və bizi dəyişsin. İsa Məsih ismiylə. Qoy sənin adın izzətlənsin. Hər bir dinləyicini xeyir dualandır. Hər şey görə sənə minnətdarım. Sənə şükür və izzət olsun. Ata, oğul və müqəddəs ruha. Amin. Rəbbə şükürlər olsun. Bugün öyrətməni davam etdirəcəyik. Bugün bizim belə mövzumuz olacaq. O belə adlanır. Sevinənlərlə sevinin, ağlayanlarla ağlayın. Çox maraqlı mövzudur. Ümumiyyətlə, bizim keçdiyimiz bütün mövzular çox maraqlı və dolğundur. Bizim hər birimizin varlığını əks etdirir. Biz hər birimiz mürəkkəb yolları seçirik. Kəlam bizə aydın göstərir. Hər şey ayağımızın altındadır. Bugün baxacağımız birinci yer Romalılara məktub 12-ci fəsil 15-ci ayələrdir. Gəlin bir yerdə oxuyaq, görək burada nə haqda yazılıb. Sevinənlərlə sevinin, ağlayanlarla ağlayın. Həvari Pavelin yazdığını başa düşmək üçün konteksti oxumaq lazımdır. Mən həmişə kontekstə baxıram. Həvari Pavelin dediyi fikri başa düşmək üçün bu ifadəni işlətməklə nə demək istəyir? Kontekst 9-cu ayədən başlayır. Qoy məhəbbətiniz riyasız olsun, pislikdən ikrah edin, yaxşılığa bağlanın, qardaşlıq sevgisi ilə bir-birinizi sevin, hörmət göstərməkdə bir-birinizi qabaqlayın, səyiniz azalmasın, ruhunuz alovlu olsun, Rəbbə qulluq edin, ümidinizlə sevinin, əziyyətdə dözümlü olun, dayanmadan dua edin, ehtiyac içində olan müqəddəslərə yardım etməyə şərik olun, qonaqpərvər olmağa səy göstərin, sizi təqib edənlərə xeyir dua verin, lənət yox, xeyir dua verin, sevinənlərlə sevinin, ağlayanlarla ağlayın. Bir-birinizlə həmfikir olun, təkəbbürlü olmayın, məzlumlarla dostluq edin, özünüzü ağıllı saymayın. Pavelin yazdığına qısaca aydınlıq gətirək. Həvari Pavel hər birimizi çağırır ki, ruhdan düşməyək, yaxşı şeyləri inkişaf etdirək. Biz Rəbbə gəldik və Məsihin ardınca gedirik. Ruhdan düşmək lazım deyil, ənamları inkişaf etdirmək lazımdır. Səyiniz azalmasın. Nə ediriksə, hər şey yaxşı və sevinclə etmək lazımdır. Bizim mövzu belə adlanır. Sevinənlərlə sevinin, ağlayanlarla ağlayın. Sonra Pavel bizə nəsihət verərək deyir, pislikdən ikrah edin, yaxşılığa bağlanın. Bizim başa düşə biləcəyimiz ən vacib olan odur ki, hər şey burdan başlayır. Əgər biz pislikdəyiksə, sevinə bilmərik. Pislik bizim ürəklərimizdə yuva qurur. Başa düşürsünüzmü? Ona görə də biz pislikdən ikrah edib, yaxşılığa bağlanmalıyıq. Həmişə pozitivliyi axtarmaq. Rəbbi axtarmaq lazımdır. Həmişə Məsihin bizə dediyini axtarmaq lazımdır. Bu çox vacibdir. Çünki belə şeylər bizdən asılıdır. Ona görə də təklif bizdən olmalıdır. Biz pislikdən ikrah edib yaxşılığa bağlanmalıyıq. Sonra Həvari Pavel deyir, qardaşlıq sevgisi ilə bir-birinizi sevin, hörmət göstərməkdə bir-birinizi qabaqlayın. Başqa sözlə desək, bir-birinizi dəstəkləyin, bir-birinizə yaxşılıq edin. Düşünməyin ki, kimsə mənə yaxşılıq etsin, sonra mən onu edərəm. Birinci sən et, onu qabaqlan. Bu çox vacibdir. Sənin kimliyindən asılı olmayaraq, cəmiyyətdə hansı yer tutmağından asılı olmayaraq. Əgər sən İsa Məsihə iman edirsənsə, deməli, biz hamımız bacı və qardaşıq.
qardaşlarıq. Çünki kilsə Məsihin bədənidir. Bu bədəndə müxtəlif insanlar var, müxtəlif millətlər, müxtəlif səviyyəli insanlar var. Ona görə də biz hamımız burada birləşirik. Bacı və qardaş adlanırıq. Sonra Həvari Pavil deyir, səyiniz azalmasın, ruhunuz alovlu olsun, Rəbbə qulluq edin. Ruhunuz alovlansın, Rəbbə qulluq edin. Hər şeyi sevinclə edin. Hər kəs görsün sizin ruhunuzun alovunu, səylə edin. Bu çox yaxşıdır. Nə zaman səylə ürəkdə olan sevinclə edirsən, böyük arzu ilə edirsən, bu çox vacibdir. Çünki bu Allaha məqbuldur. Sonra deyilir, ümidinizlə sevinin, əziyyətdə dözümlü olun, dayanmadan dua edin, ümidinizlə sevinin. Nə üçün burada Həvari Pavel imandan deyil, ümiddən bəhs edir? Çünki ümid gələcəyi göstərir. Biz bugün bilirik ki, xilas olmuşuq. Bu xilas gələcək üçündür. Ona görə deyilir, ümidinizlə sevinin. Siz xilas olmuşsunuz. Şükür Rəbbə. Siz Məsihi dərk etmişsiniz. Bununla təsəlli tapın. Sonra deyilir, əziyyətdə dözümlü olun. Həvari Pavel bizi çağırır ki, səbirli olaq. Çünki Məsihin ardınca gedəndə bizə səbir lazım olacaq. Kəlam bizə deyir ki, sizə səbirli olmaq lazımdır. Allahın iradəsini yerinə yetirmək üçün, vəd olunanı irs almaq üçün. Səbir olmadan biz heç nəyə nail ola bilmərik. Səbir çox vacib keyfiyyətdir. Biz onu inkişaf etdirməliyik. O, avtomatik gəlmir. Biz səbir keyfiyyətini inkişaf etdirməliyik. Səbir gözləməyi bacarmaqdır. Gözləmə vaxtı düzgün münasibəti qorumaqdır. Əziyyətdə dözümlü olun. Həvari Pavel burada aydın deyir ki, əziyyətli günlər olacaq. Çox çətin günlər olacaq. Kəlam bizə deyir ki, səbirli olun. Panikaya düşmək lazım deyil. Nə baş verirsə, Allah hər şey nəzarətdə saxlayır. Kəlam bizə aydın deyir, imanlıya hər şey xeyirliyədir. Əgər insan imanlıdırsa, Məsihi sevirsə, hər bir vəziyyət onun ancaq xeyrinə olacaq. Sonra yazılıb, dayanmadan dua edin. Yəni, həmişə duada olun. Həvari Pavel deyir ki, biz həmişə yaxşı vəziyyətdə olaq. Duada olaq. Biz hər zaman duada olanda, onda düzgün vəziyyətdə oluruq. Hər zaman Allahla ünsiyyətdə oluruq. Ona görə də Həvari Pavel deyir, dayanmadan dua edin. Allahla ünsiyyətdə olun. Sonra deyilir, ehtiyac içində olan müqəddəslərə yardım etməyə şərik olun. Qonaqpərvər olmağa səy göstərin. Əlbəttə ki, biz Məsihin ardınca gedəndə təbii ki, bir yerdə oluruq. İnsanların nəsə ehtiyacları peyda olur. Kəlam deyir ki, biz ehtiyac içində olan müqəddəslərə yardım etməliyik. Laqeyd olmamalıyıq. Bütün bu şeylər bizdə düzgün bəhərə gətirir. Əgər insan laqeyddirsə, məsələn, sizdə bədbəxtçilik olub. Sizdə hansısa problem var. İnsanlar isə etinasızdırlar sizin bədbəxtçiliyinizə, sizin probleminizə qarşı. Əgər biz bacarıqlıyıqsa, bunu mütləq etməliyik, mütləq kömək etməliyik, mütləq nə isə aparıb gətirməliyik, bizdən asılı olan nədirsə, onu etməliyik. Mən bilmirəm, çox şey ola bilər. Mən sizə demək istəyirəm ki, müqəddəslərin ehtiyaclarında iştirakçı olmalıyıq. Əgər insanın ehtiyacı varsa, mən də ona kömək edə bilərəmsə, demək eləməliyəm. Mütləq iştirakçı olmaq lazımdır. Qısqancılıqla qonaqpərvər olmalıyıq. Qısqanmaq, arzulamaq deməkdir. Bu elə arzu olmalıdır ki, qəribləri qəbul etmək, müjdəni yayan insanlara kömək etmək lazımdır. Hətta ola bilər ki, müjdəni yayanlar olmasın. Amma qəribdilər, qalmağa yerləri yoxdur. Biz onlara bu imkanı verməliyik. Bu, bizim ürəyimizin vəziyyətindən xəbər verir. Şükür Rəbbə.
Sizi təqib edənlərə xeyir dua verin. Lənət yox, xeyir dua verin. Yəni, kəlam bizə aydın deyir. Həvari Pavel də bizə nəsiyyət verərək deyir ki, insanları lənətləməyək. Biz insanları xeyir dualandıraq. Onların bizə olan münasibətindən asılı olmayaraq. Bəlkə onlar bizə yaxşı məhəbbətlə münasibət göstərə bilərlər. Ya da pis rəftar edə bilərlər. Amma bu səbəb deyil ki, biz onları lənətləyək. Kəlam bizə deyir ki, lənətləməyin, xeyir dualandırın. Sonra deyilir, sevinənlərlə sevinin, ağlayanlarla ağlayın. Belə maraqlı yerdir. Sevinənlərlə sevinin, ağlayanlarla ağlayın. Bəli, biz sevinməliyik. Şükür Allaha. Sevinmək üçün bizim çox səbəblərimiz var. Əgər biz kəlamı oxusaq görəcəyik ki, orada sevinç haqqında çox deyilir. Ola bilsin ki, ən çox sevinç haqqında orada deyilir. Sevinin. Biz nədə sevinməliyik? Bilirsinizmi, sevinmək üçün səbəb çoxdur. İnsan yuxarıdan doğulmadı. Ola bilsin ki, onun üçün sevinməyə səbəb yoxdur. Mən çox insanlarla rastlaşmışam. Hansılar ki, deyirlər, nəyə sevinək? Sevinməyə yaxşı nə var ki? Bilirsinizmi? İnsanlar çox zaman onları əhatə edən sevinci görmürlər. Çünki çox ehtimala görə bu insanın yatmış halıdır. İnsan negativ yüklənib. O hər şeydə pislik görür. Amma insan yuxarıdan doğulanda başa düşüb dərk edir. Elə şeylər görür ki, hansını bu vaxta kimi görməmişdi. Allahın əlini görür. Bu dünyada olan hər şey yaradanı təbliğ edir. Allah haqqında deyir, yaradan var, xilaskar var. Sadəcə səhərin açılmasına belə sevinmək lazımdır. Şükür Rəbbəm, bu sevinmək üçün səbəbdir. Güneş çıxdı, sevinmək üçün səbəbdir. Şükür Rəbbəm, mən istəyirəm sizə bir yer göstərim. Biz nə üçün sevinməliyik? Lukanın müjdəsi 2-ci fəsil 10-cu ayəni oxuyacağıq. Gəlin əvvəlcə 8-ci ayədən oxuyaq. O ərazidə sürülərin yanında gecə növbəsini çəkən çobanlar var idi. Onlar çöldə gecələyirdi. Birdən Rəbbin bir mələyi onların qarşısında zühur etdi və Rəbbin ehtişamı onların üzərinə nur saçdı. Çobanları böyük qorxu bürüdü. Mələk onlara dedi, qorxmayın, mən sizə bütün xalqı çox sevindirəcək bir müjdə gətirmişəm. Bugün Davudun şəhərində sizin için xilaskar doğuldu. Bu Rəbb Məsihdir. Sizə əlamət bu olacaq. Axurda yatan, bələnmiş, körpə tapacaqsınız. Rəbbə şükürlər olsun. Belə sevincli xəbərdir. Bilirsinizmi? Müjdə tərcümədə xoş xəbərdir. Sevincli xəbərdir. Bu sevincli xəbəri mələk gətirdi. Baxın görün o nə dedi? Qorxmayın. Mən sizə bütün xalqı çox sevindirəcək bir müjdə gətirmişəm. Xilaskarın doğulması bu böyük sevincdir. Hansı ki bizə göylərdən gəlib. Mələk bizə bu xəbəri verdi. Xilaskarın doğulduğunu bəyan etdi. Bütün insanlıq üçün xilaskar doğuldu. Burada belə deyilir. Bugün Davudun şəhərində sizin üçün xilaskar doğuldu. Bu Rəbb Məsihdir. Rəbbə şükürlər olsun. Belə yaxşı sevincdir. Ona görə də indiki zamanda İsa Məsihə iman edən insanlar sevinirlər. Nə üçün? Sevinirlər ki, xilas olublar. Sevinirlər ki, xilaskar doğulub. Sevinirlər ki, bu yer üzərinə xoş xəbər gəldi. Onları əhatə edən hər şeyə görə sevinirlər. Çünki Allah hər şeyi gözəl edib. Yaxşı olmayan heç nə yoxdur. İlin fəsilləri belə gözəldir. Qış, yay, payız, yaz. Cəm şəklində biz yaradanı görürük. O hər şeyi möhtəşəm yaratdı. Şükür Rəbbəm. Ona görə də biz sevinməliyik. Gəlin daha bir yerə baxaq. Harda sevinç haqqında deyilir. Ümumiyyətlə, mən kəlamda sevinçlə bağlı çox yerlər gördüm. Sevincə aid çox yerlər var. Mən bəzilərini oxuyacağam. Çünki sevinç haqqında həddindən çox yer var.
Zəbur kitabı 43-cü fəsil 4-cü ayəyə baxaq. Onda Allahın qurbangahına sevincim, fərəhim olan Allahımın yanına gedərəm. Lira çalıb sənə şükür edərəm. Ey Allah, mənim Allahım, mənim qəlbim, niyə qırılmısan? Axı, niyə bu köksümdə təlaşlanırsan? Ümidini yenə Allaha bağla. Qoy Allahıma, məni qurtarana şükür edim. Rəbbə şükürlər olsun. Baxın, burada ilahi yazan deyir, o burada deyir, mən Allahın qurbangahına sevinclə gələcəm. Bizim Allahımız sevinc və şadlıq Allahıdır. Mən ona yaxınlaşıb nə edəcəm? Lira çalıb şükür edəcəm. Rəbbə şükürlər olsun. Ona görə də biz Rəbbin qarşısına gələndə, birinci növbədə nə edirik? Biz başlayırıq onu izzətləndirməyə, sevinməyə. Biz ona deyirik, ata, sənə şükürlər olsun. Biz sənə minnətdarıq. Bizim həyatımızda etdiyin hər şeyə görə sənə minnətdarıq. Biz sevinib və şadlanırıq. Sənə lira çalıb şükür edəcəm. Ey Allah, mənim Allahım. Sonra ilahi yazan deyir, qəlbim, niyə qırılmısan? Axı, niyə bu köksümdə təlaşlanırsan? Ümidini yenə Allaha bağla. Qoy Allahıma, məni qurtarana şükür edim. Şükür olsun Rəbbə. Biz nə etməliyik? Allaha güvənməliyik. Sevinib, şadlanmalıyıq. Şükür Rəbbə. Nə üçün belə etməliyik? Çünki kəlam belə deyir. Şükür Rəbbə. Gəlin davam edək. Zəbur 117-ci fəsil 15-ci ayəyə baxaq. Birlikdə oxuyaq görək, orada nə haqqında yazılıb. Salihlərin çadırlarından zəfər nidası yüklənir. Rəbbin sağ əli qüdrətli işlər göstərir. Rəbbə şükürlər olsun. Baxın, zəfər nidası. Həqiqətən də, insan yalnız Allahı tanıyanda həqiqi sevinə bilər. Mən gülmək sevincindən demirəm. Bir çox insanlar elə bilirlər ki, gülürlərsə sevinirlər. Bu sadəcə gülüşdür. Sevinç deyil. Biz sadəcə güldük. Hansısa gülməli verilişə baxdıq, güldük. Bu yaxşıdırmı? Prinsipçə pis deyil, gülmək olar. Baxmayaraq ki, bu bizim danışdığımız sevinç deyil. Ürəkdən sevinmək, ürəkdən şadlanmaq. Nə zaman insan daxilən sevinclə doludur? O hər şeyi pozitiv görür. Allahın dəsti xəttini görür. Ətrafda hər şey Allahı izlətləndirdiyini görür. Burada yazılıb, mələk, xoş xəbər gətirəndə sevindilər. O deyir, sevinin və şadlanın. Çünki xoş xəbər gəldi. Şükür Rəbbə. Ona görə də bugün ümid gəldi. Biz xilas olmuşuq. Ona görə də bu sevinmək üçün səbəbdir. Görürsünüz də, bütün bu yerlərdə deyilir, salihlərin çadırlarından zəfər nidası yüksəlir. Əgər sən salihsənsə, sənin evində həmişə sevinç və xilas nidası yüksələcək. Sən sevinəcəksən. Hətta həyatında boz günlər olsa belə, sən düşünə bilərsən. Sevinməyə nə var ki? Kəlam deyir ki, sənin daxilində sevinc olacaq. Çünki bizim Allahımız sevinc və şadlıq Allahıdır. O sənin ürəyini sevinclə dolduracaq. Bu sənə həyatında keçə biləcəyin çətin dönəmlərdə kömək edəcək. Şükür Rəbbə. Yəhiyanın müjdəsi 3-cü fəsil 4-cü ayəyə baxaq. Görək burada nə yazılıb. Mənim üçün öz övladlarımın həqiqətə görə həyat sürdüyünü eşitməkdən böyük sevinç ola bilməz.
Burada Yahya o haqda yazır ki, mənim üçün öz evladlarımın həqiqətə görə həyat sürdüyünü eşitməkdən böyük sevinc ola bilməz. Sevinir ki, onun övladları kimlərə müjdələyib həqiqətdə yaşayırlar. O buna sevinir. Onlar həqiqətdədirlər. Həqiqətən də bu böyük sevincdir. Nə zaman sən sözü ötürürsən və insanlar da qəbul edib həqiqətdə gəzirlər. Bu həqiqətən də böyük sevincdir. Çünki bu sevincin sonu yoxdur. Bu sevinç əbədiyyətə aparır. Bu sevinç atanın yanına gətirəcək. Ona görə Həvari Yahya belə ifadə edir. O deyir, mənim üçün öz evladlarımın həqiqətə görə həyat sürdüyünü eşitməkdən böyük sevinç ola bilməz. Şükür Rəbbə. 2-ci Timotey məktubu 1-ci fəsil 4-cü ayəyə baxaq. Sənin göz yaşlarını xatırlayaraq, səni görməyə həsrət çəkirəm ki, sevinclə dolu. Gəlin 1-ci ayədən oxuyaq. Məsih İsa'da olan həyat vədinə görə Allahın iradəsi ilə Məsih İsa'nın həvarisi mən Pauldan, mənə sevimli oğul olan Timoteyə salam. Ata Allahdan və Rəbbimiz Məsih İsa'dan sənə lütf, mərhəmət və sülh olsun. Durmadan, gecə gündüz dualarımda səni yada saldığım zaman, ata babalarım kimi təmiz vicdanla ibadət etdiyim Allaha şükür edirəm. Sənin göz yaşlarını xatırlayaraq səni görməyə həsrət çəkirəm ki, sevinclə dolum. Səndəki riyasız imanı yadıma salıram. Əvvəlcə nənən, Lois və anan evinikinin saxladığı bu imanı. Əminəm ki, sən də saxlayırsan. Bu səbəbdən sənin üzərinə əl qoymağımla Allahın sənə verdiyi ənamı alovlandırmağını xatırlayıram. Çünki Allah bizə qorxaqlıq ruhu deyil, güc, məhəbbət və ağıllı, kamallı olmaq ruhu vermişdi. Buna görə Rəbbimiz barədə şəhadət etməkdən və onun uğrunda məhbus olan məndən utanma. Allahın gücü ilə müjdə uğrunda mənimlə birlikdə əzaba qatlar. Rəbbə şükürlər olsun. Baxın, Həvari Pavel Timoteyə nəsihət verir, onu xeyir dualandırır. Baxın, görün məktub nədən başlanır. Pavel Timoteyi xeyir dualandırır, onun sadiq olduğunu deyir. Məsih İsa'da olan həyat vədinə görə Allahın iradəsi ilə Məsih İsa'nın havarisi, mən Pauldan, mənə sevimli oğul olan Timoteyə salam. Ata Allahdan və Rəbbimiz Məsih İsa'dan sənə lütf, mərhəmət və sülh olsun. Pavel Timoteyi xeyir dualandırır, ona minnətdar olur, ona belə dəstək sözləri deyir, ruhlandırır. Timoteyi dəstəkləmək üçün sonra o deyir, sənin göz yaşlarını xatırlayaraq səni görməyə həsrət çəkirəm ki, sevinclə dolum. Həvari Pavel sevinir ki, Timotey həqiqətdədir. O çətin zamanlarda, çətin vəziyyətlərdə idi. Çünki qovulma vardı. Başa düşməməzlikdən ona çoxu qarşı dururdu. Timotey də baş kahin idi. Həvari Pavel də onun nənəsini xatırlayır. Onu imanını xatırlayır. O deyir,
Güman edirəm ki, bu iman səndədir. Onu ruhlandıraraq deyir. Çünki Allah bizə qorxaqlıq ruhu deyil, güc, məhəbbət və ağıllı, kəmallı olmaq ruhu vermişdir. O çalışır, Timotey ilə birlikdə bütün çətinlikləri üstələsin. Hansı çətinliklər Timoteydə vardı? Həvari Pavli onu inkişaf etdirir və ruhlandırır. Timotey, Rəbbin lütfü səninlədir. Sən sadə xidmətçisən. Sənə görə Rəbbə sevinirəm. Mən görürəm ki, sən ağlayırsan, sənə çətindir. Hansısa əziyyətlərdən keçirsən. Amma mən sevinirəm ki, sən bu sınaqları şərəflə keçirsən. Rəbbin sadiq xidmətçisisən. Rəbbə şükürlər olsun. Həvari Pavel bu sözləri deyir. Bizim mövzu belə adlanır. Yenə də təkrarlayacağım. Sevinənlərlə sevinin, ağlayanlarla ağlayın. Belə maraqlı bir mövzudur. Həvari Pavel Timotey ilə sevinirdi. O sevinirdi ki, Timotey Allahdadır. O sadiq əməkdaşdır. O sevinirdi. Həqiqəti tapıb. O bu həqiqətdə dayanıb. Bu həvari Pavelin dediyi böyük sevincdir. Davam edək. Zəburlar kitabına baxaq. Zəbur 31-ci fəsil 7-8-ci ayələri oxuyaq. Görək burada nə haqda yazılıb. Mən sənin məhəbbətində şad olub sevinəcəyəm. Çünki məzlum halımı görmüsən. Çəkdiyim əzabı bilmisən. Məni düşmənə təslim etmədin. Genişlikdə gəzdirdin. Halleluya, şükür Rəbbəm. Baxın, Davud Allaha sevgisini belə ifadə edir. O deyir, mən sənin məhəbbətində şad olub sevinəcəyəm. Biz nəyə sevinib şadlanmalıyıq? Davud deyir ki, mən sənin məhəbbətində şad olub sevinəcəyəm. Allahın mərhəməti hər zaman bizimlədir. O bizə mərhəmət edib. Ona görə də biz sevinməliyik. Allah bizə baxdı, bizi xilas etdi. Bizim yanımıza gəldi. Bizi övladları olmaq şərəfinə layiq gördü. Məgər bu sevinmək üçün səbəb deyilmi? Biz sevinənlərlə sevinməliyik. Kimlər ki belə şeylərə sevinir? Biz duaya ya da hər hansı bir xidmətə toplaşanda nə edirik? Biz sevinirik, biz Rəbbi izzətləndiririk, deyirik, ya Rəbb, biz çox sevinirik ki, birlikdəyik. Sevinənlərlə sevinin, yəni bizə sevincdir. Əgər sən sevinirsənsə, mən də səninlə sevinirəm. Rəbb isə bu dünyaya gəldi, bizə bu imkanı verdi, xilas etdi. Şükür Rəbbə. Bu ayəni bir daha oxuyacağım. Mən sənin məhəbbətində şad olub sevinəcəyəm. Çünki məzlum halımı görmüsən, çəkdiyim əzabı bilmisən. Əgər hər bir insan arxaya çevrilib keçmişinə baxsa, görəcək ki, həyatının hər hansı bir dönümündə Allah onun həyatına gəlib. Amma bu həyat xoşbəxt və sevincli deyildi. Bədbəxtçilikdə idi. Yazılıb ki, o bizə mərhəmət etdi həyatımızın ən çətin anında. Bu sevinmək üçün bir səbəbdir. Şükür Rəbbə. Gəlin daha bir yerə baxaq. Lukanın müjdəsini açaq. Lukanın müjdəsi 10-cu fəsil 17-ci ayəyə baxaq. Görək, burada nə haqda deyilir. Yetimiş şagird sevinə-sevinə qayıtdı və dedi, Ya Rəbb, sənin adınla cinlər belə bizə tabi olur. İsa onlara belə cavab verdi. Mən şeytanın İldırım kimi göydən düşməyini görmüşdüm. Baxın, mən sizə səlahiyyət vermişəm ki, ilanları, əqrəbləri və düşmənin bütün gücünü ayaq altında əzəsiniz və heç nə sizə zərər vurmayacaq.
Bununla belə, ruhların sizə tabi olduğuna görə sevinməyin. Amma sevinin ki, adlarınız göylərdə yazılıb. Rəbbə şükürlər olsun. Şagirdlər sadə lüf halda İsa'nın yanına gəldilər. 70 şagird vardı. Allah onları seçib xidmətə göndərmişdi. Onlar sevinclə qayıtdılar. Onların sevinci o idi ki, cinlər onlara tabi olur. Amma Məsih onlara dedi, bu şeylərə sevinməyin. Sevinin ki, adlarınız göylərdə yazılıb. Ən vacib olan nədir? Adlarımız göylərdə yazılıb. Məsih daha qlobal şeylərdən deyir. O deyir, bugün onlar sizə tabi olur. Sabah başqa nəsə ola bilər? Təsəvvür edin. Bugün cinlər sizə tabi olur. Amma sabah sügün tabi olmur. Onda nə olacaq? Daha sevinməyəcək ki, ona görə də Məsih deyir ki, bunlar müvəqqəti şeylərdir. Bugün var, sabah yoxdur. Amma sevinin ki, adlarınız göylərdə yazılıb. Belə şeyə sevinin. Şükür Rəbbə. Ona görə də biz bugün görürük ki, nə qədər vacibdir Rəbbə olan sevincə malik olmaq. Şükür Rəbbə. Mən dedim, bir daha demək istəyirəm. Həqiqi sevinç odur ki, nə vaxt biz Rəbbi ürəklərimizə daxil edirik, yuxarıdan doğuluruq, yeni insanlar oluruq. Onda sevinç bizim bir hissəmiz olur. Əlbəttə, biz sevinci söndürə bilərik. Amma biz daima kəlamı oxusaq, Allahda olsaq, Allah bizə açacaq. Sevinmək nə qədər də vacibdir. Çünki Allah bizə Rəblə tam ünsiyyətdə olmaq üçün hər şey verir. Sevinç imanlı insanın ayrılmaz hissəsidir. Əgər mən narazı, kədərli bir insanla rastlaşanda, belə sual meydana çıxır. Nə üçün belədir? Çünki bizim Allahımız sevinç və şadlıq Allahıdır. Ona görə də Rəbbə sevinmək lazımdır. Bu müjdənin ayrılmaz hissəsidir. Xoş xəbərin ayrılmaz hissəsidir. Çünki bizə xoş xəbər gəldi. Rəbb bu dünyaya gəldi. Bütün insanlığı xilas etmək üçün. Şükür Rəbbə. Ona görə də Məsih sevinç gətirdi. O hara gedirdisə, sevinç gətirirdi. Baxın, bədbəxtçilik, ağrı olan yerə Rəbb gəlirdi. Xəstə insan şəfa tapırdı. Sevinç gəlirdi. Kəlam deyir ki, Allah sevinç və şadlıq Allahıdır. O gəldi insana şəfa verdi. İnsan ayağa qalxdı, yeni insan oldu. Sağaldığı üçün sevinib şadlanır. Şükür Rəbbə, Allahın varlığı belədir. İnsanlara sevinç vermək, pozitiv vermək. Gəlin kəlamdan bir neçə ayələrə baxaq. Harda yazılıb ki, ağlayanlarla ağlayın. Yəhyənin müjdəsi, 11-ci fəsil, 33-cü ayə. Burada nə haqda deyilir? İsa onun və yanında gələn yahudilərin ağladığını görəndə əhvalı pozuldu və təlaşa düşdü. İsa onlardan, mərhumu haraya qoymuşsunuz deyə soruşdu. Ona, ağa, gəl bax, dedilər. İsa ağladı. İsa hətta ağladı. Onun Lazərə yazığı gəldi. Biz bu hadisəni görürük. Lazer haqqında. Lazer İsa Məsihin dostu idi. Bir az aşağıdan oxusaq, görərik nə baş verdi. 28-ci ayəyə baxaq. Marta bunu söylədikdən sonra gedib bacısı Məryəmi gizlicə çağırdı və dedi,
Müəllim buradadır, səni çağırır. Məryəm bunu eşidən kimi tez qalxıb İsa'nın yanına getdi. İsa hələ kəndə girməyib, Martanın onun qarşıladığı yerdə qalmışdı. Məryəmlə birgə evdə olan və ona təsəlli verən yahudilər qadının tez qalxıb bayra çıxdığını görəndə elə bildilər ki, ağlamaq üçün qəbirin yanına gedir. Buna görə də onun ardınca getdilər. Məryəm İsa'nın olduğu yerə gəlib onu gördü və ayaqlarına düşdü. Ya Rəbb, əgər sən burada olsaydın, qardaşım ölməzdi. İsa onun və yanında gələn yahudilərin ağladığını görəndə əhvalı pozuldu və talaşa düşdü. İsa onlardan, mərhumu haraya qoymuşsunuz deyə soruşdu. Ona, ağa, gəl, bax, dedilər. İsa ağladı. Onda yəhudilər, bax, onu necə də sevirmiş, söylədilər. Lakin onlardan bəzisi dedi, körün gözlərini açan bu şəxs bir şey edə bilmədi ki, bu adam ölməsin. O zaman İsa yenə əhvalı pozulmuş halda qəbrin yanına gəldi. Qəbir bir mağara idi və ağzına daş qoyulmuşdu. İsa daşı götürün dedi. Mərhumun bacısı Marta ona dedi, Ya Rəbb, artıq iyilənib, çünki öldüyü 4 gündür. İsa dedi, axı mən sənə söyləmədim mi, iman etsən, Allahın izzətini görəcəksən. Beləcə daşı götürdülər. İsa da başını yuxarı qaldırıb dedi, Ey ata, mənə eşitdiyin üçün sənə şükr edirəm. Bilirəm ki, məni həmişə eşidirsən. Lakin bunu ətrafımda duran xalq üçün söylədim ki, məni sən göndərdiyinə inansınlar. Bu sözləri söylədikdən sonra Lazar bayra çıxdı, bərkdən qışqırdı. Ölü də bayra çıxdı. Onun əl ayağı sarıqlarla və üzü dəsmalla bağlanmışdı. İsa onlara, onu açın və buraxın getsin, dedi. Onda Məryəmin yanına gələn və İsa'nın nə etdiyini görən yəhudilərin bir çoxu ona iman etdi. Lakin onlardan bəzisi fərisiklərin yanına gedib İsa'nın nə etdiyini onlara danışdı. Bizim oxuduğumuz hekayə Lazar haqqındadır. Lazar İsa'nın dostu idi. O ölmüşdü. Bu bədbəxtçilik idi. Biz görürük, Məryəm qəbrin yanına qaçmadı. O İsa'nın yanına gəldi. Hara gəlmək lazım idi, sonra gəldi. Yazılıb ki, Məryəm İsa'nın yanına gəldi. İsa nə etdi? Onun ehtiyacına cavab verdi. Onun ağlamasına və kədərinə cavab verdi. Yazılıb ki, İsa onun və yanında gələn yahudilərin ağladığını görəndə əhvalı pozuldu və təlaşa düşdü. İsa onlardan mərhumu haraya qoymuşsunuz deyə soruşdu. Ona, ağa, gəl, bax, dedilər. İsa ağladı. Onda yəhudilər, bax, onu necə də sevirmiş, söylədilər. Lakin onlardan bəzisi dedi, körün gözlərini açan bu şəxs bir şey edə bilməzdi ki, bu adam ölməsin. Biz görürük ki, İsa bu vəziyyətə cavab verir. O, ağlayanlarla ağlayır. O, bu insanlarla kontakta girir. Nə üçün? Onlara kömək etmək üçün. Onlarla birlikdə bu vəziyyəti bölüşür. Biz görürük ki, Məsih Lazar dirildir. Onlara sevinç və ümid verir. Mən inanıram ki, Lazarın bacıları ilə olan insanlar sevindilər. Məsihin Lazar üçün etdiyini görəndə, həqiqətən də, bu böyük möcüzə oldu. 4 gün ölüb qəbirdə olan İnsan artıq iyi verirdi, amma Məsih onu ölülərdən dirildi. Şükür Rəbbə. Həqiqətən də bu Məsihin etdiyi böyük möcüzədir. Lazar dirildi. Böyük sevinc oldu. Ona görə də əziz bacı və qardaşlar, əziz dostlar, ölü diriləndə həmişə sevinc olur. Belə hadisə tez-tez olmur. Mən belə hadisə görməmişəm. Kimsə ölülərdən dirilsin. Şəxsən mənim həyatımda belə şey olmayıb. Amma mən istəyirəm, ruhani tərəfi göstərim. Ölü insan Allahsız, günahda yaşayan insandır. O yuxarıdan doğulanda dirilir. Məsih Lazarı dirildi. Məsih nə vaxtsa məni dirildi.
Burada sevinmek için büyük səbəb var. Məsih mənə həyat verdi, ölülərdən dirildi. Mən bugün ruhani görə bilirəm, eşidə bilirəm. Öz həyatımı başqa aləmdə görə bilirəm. Şükür Rəbbə. Məsih ağlayanlarla ağladı. Biz birlikdə bu həyəcanı yaşamalıyıq. Onlar dua edirlər. Öz ailələri, yaxınları üçün dua edirlər. Kimlər bugünkü gündə Allahdan uzaqdılar? Onlar istəyirlər ki, bu insanlar Allaha tərəf dönsünlər, yeni insan olsunlar. Biz onlarla birlikdə həyəcan keçirəndə, duada dəstəkləyəndə Allah onlara toxunsun. Allah onlara toxunur. Onlar ölülərdən diriləndə bizə sevinç gəlir. Şükür Rəbbə. Biz o insanlarla birlikdə ağlayanda qələbə gəlir. Şükür Rəbbə. Ona görə də Allah deyir, sevinənlərlə sevinin, ağlayanlarla ağlayın. Gəlin kəlamdan daha bir neçə yerə baxaq. Mattanın müjdəsi 5-ci fəsil 4-cü ayəni oxuyaq. Görək burada nə haqda deyilir. Nə bəxtiyardır yaslı olanlar, çünki onlar təsəlli tapacaq. Məsihin dediyi dağüstü vəzdir. Nə bəxtiyardır ruhən yoxsullar, çünki səmavi padşahlıq onlarındır. Nə bəxtiyardır yaslı olanlar, çünki onlar təsəlli tapacaq. Nə bəxtiyardır həlimlər, çünki onlar yer üzünü irs alacaq. Nə bəxtiyardır salihlik üçün acıb susayanlar, çünki onlar doyacaq. Burada 4-cü ayədə deyilir, nə bəxtiyardır yaslı olanlar, çünki onlar təsəlli tapacaq. Kimlər ki bu gündə müxtəlif səbəblərdən ağlayır. Allah onlara mütləq təsəlli verəcək. Bəlkə bu günləri sənin nəsə problemin var. Sən uşaqların, qohumların, yaxınların üçün ağlayırsan. Allah mütləq sənə təsəlli verəcək. Ona görə də əgər sən sidq ürəkdən onların xilas olmalarını istəyirsənsə, Allah mütləq sənin duanı işləyəcək. Allah sənin göz yaşlarını görüb, mütləq sənin ehtiyacına cavab verəcək. Şükür Rəbbəm. Qoy Allah xeyir dua versin. Bizlərdən hər birimiz başa düşüb dərk edək ki, nə qədər də vacibdir ağlayanlarla ağlamaq. Bir-birimizə kömək etmək nə qədər də vacibdir. Təkcə sözdə deyil, əməldə. Ona görə də bu çox vacibdir. Yaqub 4-cü fəsil 9-cu ayəyə baxaq. Görək burada nə haqda deyilir? Gəlin birlikdə oxuyaq. Kədərlənin, yas tutun, ağlayın. Qoy gülüşünüz yasa, sevinciniz də qəmə dönsün. Rəbbin önündə özünüzü aşağı tutun, o da sizi ucaldacaq. Baxın. Yaqub burada bizi ağlamağa çağırır. Əgər biz biraz yuxarını oxusaq, görəcəyik. Gəlin birinci ayədən oxuyaq. Aranızda dava və çəkişmələrin kökü haradandır? Bədənlərinizin üzvlərində mübarizə edən ehtiraslarınızdan deyilmi? Nə isə arzu edib, əldə etməyincə adam öldürürsünüz. Həsəd aparırsınız. Amma istədiyinizə nail olmayınca çəkişib dava edirdiniz. Əldə edə bilmirsiniz, çünki diləmirsiniz. Burada Yaqub bir çox insanların problemlərini açır. İmanlı insanların, onlara İsa'ya iman ediblər, tövbə ediblər, əhd bağlayıblar. Amma onlar yenə də bu dünyada yaşayırlar. Dünya onları cəlb edir. Onlar bu dünyanın qanunları ilə yaşayırlar. Burada yazılıb, nə isə arzu edib əldə etməyincə adam öldürürsünüz. Onlar kimi öldürürlər? Əgər insan ürəyində kimisə öldürürsə, kəlam o insanı qatil adlandırır. Təsəvvür edirsinizmi? Allahda fərq yoxdur. Sən fiziki öldürdün, yoxsa ürəyində kimsəni öldürdün? Cavab eynidir. Allah belə insanları qatil adlandırır.
Biz Məsihə gələndə Allah bizi bağışladı. O bizi mühakimə etmək üçün heç nə saxlamadı. O bizim bütün qanunsuzluqlarımızı və günahlarımızı bağışladı. Amma çox zaman biz insanları bağışlaya bilmirik. Yazılıb ki, həsəd aparırsınız, dava edirsiniz. Bütün bunlar köhnə insana məxsusdur. Həsəd. Kəlam deyir ki, həsəd bu dəhşətli şeydir. Əgər insanlar bir-birlərinə həsəd aparırlarsa, əsasən də kilsədə olanlar. Nələrəsə həsəd aparırlar, insana həsəd aparırlar. Allah insanı xeyir dualandırır, başqası ona həsəd aparır. Bu çox pisdir. Həsədin dəhşətli gücü var. İnsan paxıllıq edəndə kəlam deyir ki, sümükləri çürüyür. İnsanlar özlərini daxildən öldürürlər. Həsəd aparanda daxilən quruyurlar. Sevincini, rahatlığını itirirlər. Həmişə kimin haqqındasa düşünürlər. Nə üçün ona yaxşıdır, mənə pis? O həmişə özünü bu insanla müqayisə edir. Amma kəlam deyir ki, bu çox təhlükəlidir. Həvari Yaqub bu problemlərdən deyir. Hansı ki, insanları izləyir. Buna səbəb dünya ilə dostluqdur. Sonra deyilir, çəkişib dava edirsiniz, əldə edə bilmirsiniz, çünki diləmirsiniz. Çox zaman unudurlar ki, Allaha müraciət etmək lazımdır. Onlar nə edirlər? Öz gücləri ilə problemi həll etmək istəyirlər. Diləyirsiniz, amma almırsınız. Çünki öz keyfinizə sərf etmək üçün pis niyyətlə diləyirsiniz. Baxın, Allah bizə zərər gəlməsini istəmir. Allah bizə elə şey vermək istəyir ki, bizə sevinç gəlsin, məhəbbət və xeyir dua gəlsin. Ona görə də yazılıb, çox zaman diləyirsiniz, amma almırsınız. Çünki öz keyfinizə sərf etmək üçün pis niyyətlə diləyirsiniz. Yəni, elə şeylər diləyirsiniz ki, onlar sizə xeyir gətirmir, onlar sizə ziyan olacaq. Amma siz belə şeyləri Allahdan diləyirsiniz, sonda alırsınız. Çünki bu şeylər sizin ehtiraslarınız üçündür. Davam edək. Ey vəfasızlar, dünya ilə dostluğun Allaha qarşı düşmənçik olduğunu bilmirsinizmi? Buna görə də dünya ilə dost olmaq istəyən özünü Allaha düşmən edər. Baxın, burada belə ifadə işlənir. Vəfasızlar. Vəfasızlar kimdir? Xəyanət edənlər. Bu ifadə burada o mənada səslənir ki, ey vəfasızlar, dünya ilə dostluğun Allaha qarşı düşmənçilik olduğunu bilmirsinizmi? Buna görə də dünya ilə dost olmaq istəyən özünü Allaha düşmən edər. Yəni, Allah dünya ilə dostluğu düşmənçilik sayır. Allaha qarşı düşmənçilik sayır. İnsan Allaha xəyanət edir. Onunla bağladığı vədə xəyanət edir. Təsəvvür edirsinizmi xəyanət? Təsəvvür edir ki, qadın ərinə xəyanət edir. Xəyanət etdi. Bu yaxşıdırmı, yoxsa pis? Ya da kişi arvadına xəyanət etdi. Bu yaxşıdırmı, yoxsa pis? Xəyanətdir. Burada deyilir ki, biz Allaha tez-tez xəyanət edə bilərik. Nə üçün? Bu dünyanı seçərək Allaha xəyanət edirik. Ola bilsin ki, pis heç nə etmirik. Yaxşı xeyrxah sözləri deməkdə davam edirik. Hamı ilə salamlaşırıq. Amma dünyanı seçərək, biz Rəbbə nəsihə xəyanət edirik. Kəlam bunu xəyanət adlandırır, vəfasız adlandırır. Buna görə də dünya ilə dost olmaq istəyən özünü Allaha düşmən edən. Əgər biz dünyanı seçiriksə, Allaha düşmən oluruq. Yaqub burada səbəbi aydın deyir. Dünya ilə dostluq. Sonra yazılıb. Bəlkə güman edirsiniz ki, müqəddəs yazı əbəs yerə Allahın daxilimizə verdiyi ruh qısqancılıq və həsəd çəkər deyir. Lakin Allah daha çox lütf verir. Bunun üçün belə deyilir. Allah məğrurlara qarşıdır. İtaətkarlara isə lütf göstərər. Buna görə də Allaha tabi olun. İblisə qarşı durun və o sizdən qaçacaq. Allaha yaxınlaşın. O da sizə yaxınlaşacaq. Ey günahkarlar, əllərinizi paklayın. Burada deyilir ki, Allaha tabi olun. Burada yazılmayıb ki, Allah bizi tabi elətdirəcək. Allah bizə sərbəst seçim verib. O deyir, sən tabi ola bilərsən ya da tabi olmaya bilərsən. Yazılıb ki, Allaha tabi olun. İblisə qarşı durun və o sizdən qaçacaq.
Allah'a yaxınlaşın. O da sizə yaxınlaşacaq. Allah bizə bu addımları göstərir. Biz Allah'a tabi olanda Allah bizə yaxınlaşacaq. Başqa sözlə desək, biz Allaha tərəf gələndə Allah da bizə tərəf gəlir. Ey qərarsız insanlar, ürəklərinizi saflaşdırın, kədərlənin, yas tutun, ağlayın, qoy gülüşünüz yasa, sevinciniz də qəmə dönsün. Rəbbin önündə özünüzü aşağı tutun, o da sizi ucaldacaq. Bilirsinizmi, bəzən ağlamaq lazım gəlir. Bilirsinizmi, nə üçün ağlamaq? Ola bilsin ki, biz nə isə düz etmirik. Ona görə ağlamaq, kədərlənmək lazımdır. Necə də mən düz etmədim, dürüst hərəkət etmədim, yaxşı olmadım. Allaha olan münasibətdə yaxşı olmadım. Mən düşünürəm ki, bu bizi yaxşı edəcək. Nə vaxt biz öz qüsurlarımızı görəcəyik. Etdiyimiz hərəkətlərə görə ağlamaq lazımdır. Əgər biz belə etsək, mən inanıram ki, Allah bizə kömək edəcək, vəziyyəti dəyişəcək. Burada yazılıb ki, çox şey bizim əlimizdədir. Allaha tabi olun. Yəni, hər şeyi Allahın əllərinə verin. Özünüzü Allaha həsr edin. İblisə qarşı durun. O da sizdən qaçacaq. Nə üçün iblis bizim həyatımızda rəhbərlik edir? Çünki biz ona yer verdik. Allaha tabi olmadıq. Biz düşünürük ki, mən özüm üçün edirəm. Sən iman etmisənsə, düşmən sənə qarşıdır. Sənin istənilən səhv addımını o öz xeyri üçün istifadə edəcək. Ona görə də yazılıb, Allaha tabi olun, iblisə qarşı durun və o sizdən qaçacaq. Allaha yaxınlaşın, o da sizə yaxınlaşacaq. Ey qərarsız insanlar, ürəklərinizi saflaşdırın. Qərarsız insanlar ikiləşirlər. Biraz orada, biraz burada, biraz Allahla, biraz dünya ilə. Şəxsiyyətin ikiləşməsi baş verir. Kəlamı oxuyanda biz görürük ki, Allah qəti deyir, mən gəlmişəm oğlu atadan ayırmağa. Bu ona görə deyilir ki, Allah müharibə istəyir, yox bu belə deyil. Kəlam deyir ki, burada həqiqətlə və yalan arasında olan ayrılmadan bəhs olunur. Biz həqiqət haqqında deyəndə başa düşürük ki, bir çoxları həqiqəti qəbul edir, bir çoxları qəbul etmir. Ona görə də Məsih bu haqda deyir. Bir çoxları qəbul edəcək, bir çoxları qəbul etməyəcək. Bu sənin ailəndə də ola bilər. Kimsə qəbul edəcək, kimsə qəbul etməyəcək. Həqiqətə görə deyilib burada. Ona görə də kəlam deyir. Kədərlənin, yas tutun, ağlayın. Qoy gülüşünüz yasa, sevinciniz də qəmə dönsün. Rəbbin önündə özünüzü aşağı tutun, o da sizi ucaldacaq. Fikir verin ki, burada sevinç haqqında deyilmir, gülmək haqqında deyilir. Qoy gülüşünüz yasa çevrilsin. Biz gülə bilərik, çox gülə bilərik. Amma kəlam deyir ki, qoy sizin gülüşünüz yasa çevrilsin. Yaxşısı budur düzgün etmədiyimizə görə ağlayaq. Sonra da Rəbbə tərəf dönək. Bu çox vacibdir. Allaha qayıtmaq üçün dərk etməliyik. Başa düşməliyik ki, atasız çətindir. Biz belə qala bilmərik. Dünya bizə həqiqi sevinci vermir. Düzdür, biz gülə bilərik. Amma həqiqi sevinç bizim həyatımızda olmayacaq. Sonra deyilir, Rəbbin önündə özünüzü aşağı tutun, o da sizi ucaldacaq. Biz mütləşsək, Rəbb bizi ucaldacaq. Gəlin daha bir yerə baxaq, Lukanın müjdəsinə. Lukanın müjdəsi 23-cü fəsil, 28-ci ayəyə. Çalışacağım, tez oxuyum. Görək burada nə haqda deyilir. Çarxmıxı çəkilməmişdən
əvvəldir. İsa'nın ardınca böyük bir izdiham və onun üçün ağlayıb nalə çəkən qadınlar gedirdi. Qadınlar Məsihin ardınca gedib onun üçün ağlayırdılar. Onların yazığı gəlirdi. İnsan yaşayır, indi onu çarmıxa çəkirlər. Dəhşətli ölümdür, həm də səbəbsiz yerə. Onu öldürməyə aparırlar. İnsan kimi adamın yazığı gəlir. Baxın, İsa onlara müraciət edir. Baxın, görün Məsih nə deyir. Həqiqətən də bu sözlər insanı tərpədir. İsa onlara tərəf dönüb deyir. Ey Yerusəlim qızları, mənim üçün ağlamayın. Özünüz və övladlarınız üçün ağlayın. Məsih dərin bir məna deyir onlara. O deyir, mənim üçün ağlamayın. Özünüz və övladlarınız üçün ağlayın. O görür ki, onların ağlaması insanidir. Bir insan olarak İsa yazıqları gəlir. İsa isə öz təyinatı üzrə gedirdi. Məsih bilirdi ki, o ölüb dirilməlidir. Məsih həyatını itirmədi. O öz həyatını könüllü verdi. Öldü və üçüncü gün dirildi. Məsih onlara başqa tərəfi deyir. Öz qəblərinizə görə ağlayın. Öz uşaqlarınızın qəblərinə görə ağlayın. Düşünün ki, onlar xilas olublar ya yox. Siz indi insan kimi ağlayırsınız. Özünüzü sual vermişsiniz ki, düz vəziyyətdəsiniz ya yox. Məsihin qarşısında dayanmağa hazırsınız mı, yoxsa yox. Ona görə də bugün Məsih hər birimizə deyir. Mən insanlarla rastlaşıram. Onlar deyirlər, adamın İsa'ya yazığı gəlir. Amma İsa könüllü getdi və həyatını qurban verdi. Biz bugün İsa'ya deyil, özümüzə yazığımız gəlməlidir. Özümüzə, yaxınlarımıza, uşaqlarımıza yazığımız gəlməlidir. Məsih deyir, özünüz üçün, öz uşaqlarınız üçün ağlayın. Məsih bizə vacib olan şeylər deyir. Onun dedikləri əbədiyyətə aiddir. Ona görə də Məsih bu qadınlara deyir, mənə görə ağlamayın, özünüzə və uşaqlarınıza görə ağlayın. Gəlin Yaqubun kitabı 5-ci fəsil 1-ci ayə baxaq. İndi isə ey varlılar, başınıza gələcək kədərli hadisələr görə fəryad edib ağlayın. Var dövlətiniz çürüyüb paltarlarınızda güvə yeyib. Qızıl gümüşünüz paslanıb onların pası sizə qarşı şahidlik edəcək və ətinizi ot kimi yandırıb yaxacaq. Bu axır zamanda var dövlət yığmısınız. Bax, zəmiləriniz biçən işçilərdən hiləgərcəsinə gizlətdiyiniz əmək haqqı sizə qarşı haray çəkir. Biçinçilərin fəryadı ordular Rəbbinin qulaqlarına çatır. Siz yer üzərində firavan yaşayıb kef çəkmisiniz. Boğazlanma günündə də özünüzü kökəldiniz. Sizə müqavimət göstərməyən salihi məhkum edib öldürdünüz. Bu ayədə varlara xəbərdarlıq edir. Allah var dövlətə qarşı deyil. Allah qarşı deyil, insanın pulu var, yoxsa yox. Amma Allah var dövlətin düzgün yer istifadə olunmadığına qarşıdır. Var dövlət bizim ziyanımızadır. Burada yazılıb, fəryad edib ağlayın, var dövlətiniz çürüyüb. Niyə o çürüyüb? Siz o qədər toplamısınız ki, artıq o çürüməyə başlayıb. Orada yazılıb ki, qızıl gümüşünüz paslanıb, onların pası sizə qarşı şahidlik edəcək və ətinizi ot kimi yandırıb yaxacaq. Bu axır zamanda var dövlət yığmısınız. Müəllifin dediyi məna burada açılır. Bax, zəmilərinizi biçən işçilərdən hiləgərcəsinə gizlətdiyiniz əmək haqqı sizə qarşı haray çəkir. Biçinçilərin fəryadı ordular Rəbbinin qulaqlarına çatıb. Yəni, əmək haqqıya gələndə onlarda işçiyə pul verməyə cəsarət və güc çatmır. Pulu vermək insanda sevinclə sənin evindən çıxıb səni xeyir dualandırsın. Bilirsinizmi, bu ayələri oxuyanda mənə belə fikir gəldi. Mən müxtəlif vəziyyətlər görmüşəm. Həyatda da belə vəziyyətlər olub. Mən görmüşəm necə insanlar başqalarını istismar ediblər. Əmək haqqlarını vermirdilər. Onlar əmək haqqının nə qədər olacağını əvvəlcə danışırlar. Pulu ödəmə vaxtı gələndə isə ödəmirlər. Bax, zəmilərinizi biçən işçilərdən hiləgərcəsinə gizlətdiyiniz əmək haqqı sizə qarşı haray çəkir. Biçinçilərin fəryadı ordular Rəbbinin qulaqlarına çatıb. Bu insanların fəryadı Allaha kimi çatmışdı. Çox zaman belə insanlar lənət altında olurlar. Onlar həyatlarında çox dəhşətli vəziyyətlərə düşürlər. Çünki onlar başqa adamlara ağrı və acı verirlər. Çünki onlar insanı xeyir dualandırmaq əvəzinə ağrı verirlər. Ona görə də var dövlət
onlar üçün tələ olur, bir nömrəli problem olur. Ona görə də biz işçinin əmək haqqısını tutmalı deyilik. Ola bilsin sizin çoxlu imkanlarınız var. Şükür Allaha, qoy bu imkanlar sizlə, siz Allaha xidmət edəsiniz. Qoy bu imkanlar lənət deyil, xeyirdə olsun. Əgər sizin pulunuz varsa və işçi götürmüsünüzsə, onun haqqını verin. Elə olmasın ki, 5 manatın əvəzinə 1 manat verəsiniz. Sonra işçi sizin evdən çıxanda sizi lənətləsin. Burada yaxşı heç nə yoxdur. Ona görə də insanları bu yolla aldatmayın. İnsanlar da gidəndə ağlayıb rəyibə fəryad etməsinlər. Yarı, bizə kömək ol. Sən görürsən də mən dürüst işlədim. Amma heç kim mənə əmək haqqımı vermədi. Ona görə də müdrik və hikmətli olun. O varlı kimi həyat sürməyin. Hansı ki, ambarlarını böyütdü. Tamamilə düşünmədi, bu var dövlət kimə qalacaq, nə olacaq? Amma Allah axşam gəldi və dedi, sən ağılsız adamsan. Sən ölsən, bütün bunlar kimə qalacaq? Burada yazılıb ki, var dövləti çürüyüb. Mən də belə şeylərlə rastlaşmışam. İnsanlar var dövlət topladılar. 30 il mebili saxlayıb qorudular. Təsəvvür edirsiniz mi? Sonra nə oldu? Nəmişlik oldu. Mebili çürüdü. Güvə yedi onu tamamilə. Onlar da düşünürlər ki, bir gün ondan istifadə edəcəklər. Lazım olan vəsaitdən istifadə edib yaşamaq olar. Əgər o sənə lazım deyilsə, onu saxlamaq nəyə lazımdır? Qoy kimsə başqası alsın, kimsə xeyir dualandır. Bir daha faydalı olacaq. Nəinki sən bu vəsaiti qoruyub saxlayırsan, ona xidmət etməyə başlayırsan, onun qulu olursan. Ona görə də bacı və qardaşlarım, əziz dostlar, qoy Allah bizə xeyir dua versin. Bizim bugünkü mövzu belə adlanırdı. Sevinənlərlə sevinin, ağlayanlarla ağlayın. Bizim sevinməyə imkanımız var. Çünki biz Məsihi dərk etdik. Məsih bütün insanlığa görə bu dünyaya gəldi. Hər bir insanın sevinməyə imkanı var. Kəlam bizə deyir ki, pis şeyləri kənara atın. Rəbbin dediyi ilə yaşayın, onda sevinciniz olacaq. Eləcə də biz ağlayanlarla ağlamalıyıq. Kimlərin ki ehtiyacı var, kimlər kədər, bədbəxtçilik içindədirlər. Biz belə insanlarla ağlamalıyıq, onlara təsəlli verməliyik, onlarla kədərini bölüşməliyik, onlara kömək etməliyik. Məsih Lazer məsəlində deyir, o məclisə gəlib, hamını ağlayan göründə, özü də kədərlənib ağladı. O nə etdi? O Lazeri diriltdi. Şükür Rəbbə, bu böyük sevinc oldu. Bugünkü gündə biz də belə Lazerləri diriltməliyik. Bu sevinç barədə başqalarına deməliyik. Ağlayan insanlar sonradan sevinsinlər deyə. Bir çox insanlar ağlayırlar, amma kəlam deyir ki, onlar Məsihi tanıyanda sevinəcəklər. Şükür Rəbbə, qoy Allah hər birimizə xeyir dua versin. Qoy Rəbbin xeyir duaları sizin olsun. Hər şeyə görə Rəbbə minnətdaram. Siz də İsa Məsih'in ismi ilə xeyir dualandırıram. Amin.